Tribon Sesli Megale. Azərbaycan Ədəbiyyatı və Dijital Devrim. Müəllif Əlirza Ərdəbili. Dijital devrimin yaygınlaşmasını mən şərti olaraq 1995-ci ildən hesab edirəm. Bu ildə Windows 95-in operativ proqramının meydana çıxmasıyla bəşər tarixində əski bir çağ qapanıb yeni bir çağ açıldı. 24 avqust 1995. Bu hadisə sözün əsil mənasında bir milad ya hətta bir devrim idi. Azərbaycan bu devrimdən kənarda qala bilməzdi və qalmadı. Bu devrim Azərbaycanı necə etkilədi? Özgür Nəşr. Əskirdən İran məmləkətində hər bir kitab, məqalə ya qısa şeirin nəşri, bir medial orqanın var olması və o orqanın türk dilində ya Azərbaycanla bağlı bir yazını nəşr etmək üçün iki şərt lazım idi. Birinci, medial orqanın yönətimi özü bu əsərin nəşri ilə razı olsun. İkincisi, həman orqan bu əsəri nəşr etməyin əmniyyəti həzinəsini ödəməyə hazır olsun. Bu şəraitin bəlli olan nəticələrindən bir örnəyinə işarə etmək gərəkirsə, Bulud Qaraçorlunun Sazımın Sözü kitabının nəşrinə baxmaq olar. Bu əsərin xaliqi əslində Dədə Qorqudun 12 boyunu nəzmə çəkmişdir. Sazımın sözü yalnız bu 12 boyun 4 boyunu özündə ehtiva edir. Tüm əsərin yalnız 2 dancı olan Sazımın sözü Şah rejimi dövründə qaçaq az tiraj və pis sap keyfiyyəti ilə nəşr olmuşdur və əsərin tam 12 boyu ilə nəşri Əsəri yaradan Bulud Qaraçorlunun ölümündən çox sonra İsveçdə Dədəmin kitabı adı ilə mümkün oldu. Redaktor Dr. Məhəmməd Əli Fərzanə, Tribon Dərcisi və Durna Dərnəyinin ortaq nəşri, 2001, Stockholm. Dijitallaşma bu baxımdan bir devrim yaratdı. Hər bir şair və yazıcı öz əsərini nəşr etmək üçün bir neçə seçim arasında seçə bilər ki, əsərini hansı formatda və hansı orqanda ya platformda nəşr eləsin. Artırmaq yerində olar ki, qeyri-demokratik bir siyasi rejimin hakimiyyətinin kontrol imkanından və sansorundan qurtarmış bu tipli sözün tam mənasında özgür öznəşri İran kimi ölkələrin vətəndaşı üçün yalnız əlçatmaz bir röya hesab ola bilərdi. Bu azadlıq sadəcə bir nəşr imkanı kimi görünməməlidir. Bir qələm sahibi hələ əlinə qələm almadan ya klaviyə önündə oturmadan əsərinin ilk cümlələrini və möhtəvasını zihnində seyr edərkən özünü sərbəst hiss etməsi onun yaradıcılığına təsir buraxır. Daha hər bir cümləni qurarkən ya hər bir fikrin fantaziyasına dalarkən əsərin nəşr taleyinə hansı təsiri qoyacağını götür-qoy etmək lazım gəlmir. Qələtnamələr, mərcu səhvlər, avtoredaksiyon.
Qədimdən səhv mərcudur demişlər. Yəni, insan öz səhvlərini anladığı zaman onlara düzəliş gətirə bilər. Amma bu prinsip çap olmuş əsərlərə aid edilə bilməzdi. Bir əsər çapdan çıxdığı zaman düzəlişə bağlı hesab olur. Bu prinsipdə əlbəttə müstəsna hallar da vardır. Misal üçün, əgər əsər ikinci nəşrə getsə, müəllif öz ürəyində tikan kimi bitmiş bu səhvləri cərrahi etmək şansı tapır. Digər müstəsna isə əsərin çapdan çıxmasından sonra, amma nəşrindən öncə olan fasilədə kəşf olmuş səhvlərdir. Qədimlər bu halda kitabın ortasına bir ya bir neçə səhifədən ibarət hər müəllifə təəssüf hissi və ürək ağrısı verən qələtnamə artırmaq olardı. Digital əyyamın müəllifi hətta əsərin nəşrindən sonra istədiyi qədər və arzu etdiyi zaman öz əsərinə qayıdıb və digital devrimin ona bəxş etdiyi sözün əsil mənasında səhvi mərcu imkanından yararlana bilir. Bu imkan qələm sahibi ya əslində klaviyə sahibini imla və inşa səhvlərinə yol vermək stresindən qurtarır. İmla səhvləri ilə bağlı yeni bir imkan avtoredaksiyon imkanıdır. Bu imkanla çox adi hal hesab olan imla səhvləri bu əlavə imkan tərəfindən müəllifin necə deyərlər ruhunun xəbəri olmadan özü özünə düzəlir. Genişlənmiş avtoredaksiyon imkanı. Az öncəki imkana bir daha funksiya artırmaq mümkündür. Avtoredaksiyon imkanı sizin gəlmişuq kimi type etdiyiniz bir kəlməni sizə sormadan özü, öz düzgün formasında, yəni gəlmişik kimi səbt edir. Bu imkan iki növdən ibarət ola bilər. Biri, kəlmə işləmci ya Word prosesor proqramının fabrika halında mövcud hallardır. Başqa növü isə, müəllifin özünün səhv type etmələrinə adət etdiyi halları da bu imkana əlavə etdikləri ola bilər. Yəni, qələm sahibi öz proqramını ağıllaşdıra bilir. Başqa bir ağıllaşdırmaq imkanı, bir mətndə çox təkrar olan ya bir müəllifin ya mütərcimin tez-tez müraciət etdiyi uzun sözlərin type-ını bu imkanla rahatlaşdırmaqdır. Misal üçün, tərcümə olunan bir mətndə, Sovet Sosialist Respublikalar İttifaqı çox təkrar olursa, mütərcim bu uzun sözün yerinə SSS type etməni proqramlaşdıra bilər. Belə bir halda avtoredakta olmaqla qısa bir sözü uzun bir sözlə dəyişilməni avtomatlaşdıra bilər. Yəni bir şəxs öz kəlmə işləmci proqramına əmr verir ki, SSS type olan zaman bu əcaib qrafim yerinə Sovet Sosialist Respublikalar İttifaqı ibarəti otursun. Digital arşiv və dünya kitabxanası. Yeni əsərlər zaten digital doğulur və bununla paralel olaraq əski əsərlər də digitallaşdırılır. Yüzlər və minlər tarixi sənəd, ədəbi əsər və məcmualər digitallaşmaqla yeni həyat qazanır. Bu müddəanın çox parlaq nümunələrini Məhəmməd Rıza Ələrdəbilinin sonsuz və sistematik əməyinin nəticəsi olan Açıq Söz saytına baxmaq olar. www.açıq.info Əmir İzzətinin başqa ədəbiyyat projəsi və ona bənzər fəaliyyətlər çərçivəsində də Azərbaycanla bağlı bir çox əsər digital arşivə artmaqla bu əsərləri məhv olmaqdan nicat verib və eyni halda müxatəblərin yaşayış adresindən asılı olmayaraq hər kəsin ixtiyarına vermişlər. Bunlardan əlavə dövlət dəstəyi olan bir sıra digital kitabxana Azərbaycan Cümhuriyyəti, Türkiyə və hətta İranda türk dilində və Azərbaycanla bağlı olan başqa dilli əsərlərin toplaması ilə məşğuldular. Habelə dünya akademik ocaqlarının hamısında yaranan elmi əsərlər digital dünyada hamının istifadəsinə verilməklə Azərbaycanlıların da dünya kitabxanasında olan payını artırır və zənginləşdirir. Digital və sınırsız ortam.
Əskirdən kiril əlifbasını oxuya bilməyən Güney Azərbaycanlılar Quzey Azərbaycanın Latin əlifbasına keçməsi ilə Türkiyə və Quzey Azərbaycan hövzələrində var olan əsərlərə daha rahat və birbaşa əl tapırlar. Sosial şəbəkələrdə Latin əlifbası ilə türk dilli orqanlarda kimin Türkiyədən ya Azərbaycanın o tay bu tayından qatılması önəmini itirir və sınırsız bir ortam yaradır. YouTube'da video transkripsiyon ya alt yazı. YouTube şəbəkəsi bütün dünya kimi Azərbaycanı başqa bir möcüzəvi imkanla tanış etmişdir. Siz hər videonu izlərkən orada deyilən sözləri ekranın yanında mətni kimi də digital transkripsiyon ya alt yazı kimi də görmək və kopyalamaq olur. Hələlik bu imkan bütün dillərə mümkün olmasa da, Türkiyə türkçəsində olan videoların digital transkripsiyonunu görmək və bu mətni kimi kopyalamaq olar. Bu imkan bir videoda danışılan sözləri piyada edib və örnəyin tərcümə etmək üçün son dərəcə yardım edicidir. Google Translate. Az öncəki bəhsin devamında və onunla bağlı olaraq Google Translate-in rolu da diqqətə layiqdir. Maraqlı bir gəlişmə kimi biz şahid oluruq ki, Google Translate gündən günə ağıllaşır və Fars, Rus və Azərbaycanların yazdıqları başqa dillər və hətta Türk dilini fərdi qaydada hər fərdin ən rahat kullandığı dilə tərcüməsini verir. Bu fenomeni bir fərzi örnəklə vəsf etmək olar. Fərz edin ki, mən bir sosial şəbəkədə fəalam. Bu şəbəkədə mənimlə Latin əlifbasında yazışmalar və yayımlar ətrafında bir ortamı paylaşan Türkiyə və Quzey Azərbaycanda yaşayan insanlar, habelə ikinci və sonraki nəsillər dünyanın dörd bucağından türk mühacirlər qatılırlar. Təbii bir halda, mən kimi zaman farsça yazıram ya fars dilli bir post paylaşıram, bu mətni Quzey Azərbaycanda olan birisi ya Almanyada yaşayan nəinki fars dili, hətta türk dilini belə düzgün oxuya bilməyən bir gənc türk, digital aləmin möcüzəsi əsəri biri yəni Quzeyli olan rus dilində və o birisi yəni Almanda yaşayan qurbətçi gənc alman dilində oxuyur. Biz hələ bu fenomenin başındayıq. Amma bu, yalnız öndə gələn sınırsız ortamın təliyəsidir. Əlifba sınırları. Türk dilinin müasir çağda 3 əlifbada yazılması faktı əslində bir faciədir. Digital devrim, Quzey Azərbaycanda kiril əlifbasından Latin əlifbasına keçməsi Azərbaycan Nazirlər Kabinetinin qərarı ilə 5 noyabr 1992-ci ildə müəyyən gecikmə ilə həyata keçdi. Yəni, Heydər Əliyevin 18 iyun 2001 tarixli prezident fərmanı ilə həman ilin 1 avqustundan. Güney Azərbaycanda məsələ daha da çətin idi. Əgər Latin və Kiril əlifbaları arasında birə-bir bağ var idisə, Latin və Ərəb əlifbalarına gəldikdə, məsələ yumuşaq bir təbir ilə desək, biraz müəmma kimidir. Bu yolda çalışmalar digital devrimin ilk çağından başladı və bəzi çevrələr bir çox projələri götür-qoy etməklə məşğul oldular. Bütün bu çabalardan ikisi konkret bir nəticəyə vardı. Bunlardan birinin məhsulu olan proqram CV adında idi. Bu proqram Əlirzə bəy Sərrafinin önərdiyi proyə əsasında proqram yazma uzmanı Dr. Mənsur İzadə tərəfindən hazırlandı. Bu proyə çərçivəsində Əlirzə bəy Sərrafi dil və xət qaydalarının alqoritmlərini və çartlarını yazandan sonra Dr. Mənsur İzadə tərəfindən nəzərə alınmış proqram bilgisayar dilinə çevrilib hazırlandı. Bu alqoritmlərin necə yazıldığı və projənin arxasında olan düşüncə tərzi özü çox maraqlı, amma müstəqil bir mövzudur. Nəticə ümidverici idi və aydın idi ki, növbəti bir yeniləməkdə çox parlaq bir məhsul ortaya çıxacaqdır. Son illərdə tüm bilgisayar proqramları və platformlarının tüm yeniləşməsindən sonra bu proqramda əsasdan bir yeniləşdirmək gərəkdir. Başqa bir proqram Dr. Qəfur Əlipur adlı başqa bir uzman proqramist tərəfindən yazıldı. Bu proqramın adı Az Convert-dir və onu internetdən yendirmək mümkündür.
elifba standartlaşması. İranda ərəb əlifbasında türk dilində yazmada hakim olan qarqaşaya son vermək məqsədi ilə Varlıq dərgisi akademik bir çalışmadan sonra güclü bir iradə ortaya qoyub və iki ortografi seminarı keçirdi. Sonu 13 Mehr 1380 ya 5 Oktyabr 2001-ci il. Sənədlərin linki açıq söz saytında mövcuddur. Bu seminar dijital devriminin ilk illərini təsadüf elədi. O cümlədən Latin Ərəb əlifbaları arasında köçürgən proqramlarının yazılmasında bu seminarın qərarları mühüm rol oynadılar. Ha belə dijital aləmin yarım fasilə və donmuş fasilə kimi imkanları Ərəb əlifbasında yazılan mətnləri oxunaqlı elədi. Misal, bu üç yazılışa diqqət edin. Birinci, musiqiçilərimiz. İkinci, musiqiçilərimiz. Üçüncü, musiqiçilərimiz. İlk yazılım, yəni musiqiçilərimiz, yarımfasilə funksiyasından faydalanmışdır. Fars və ərəb dillərində kullanılan musiqi sözü, üçüncü yazılımdan fərqli olaraq, ilk baxışda açıq aydın görsənməsi ilə yanaşı, bütün sözün vahid bir söz olması da bəllidir. Beləliklə, türkcə oxumada çətinlik çəkən bir fərd ilk baxışda musiqi sözünü adi bir sürətlə oxuyur və ardınca gələn çi və lərimiz şəkilçiləri ona artırır. Bu şəkilçilərin sayı çox azdır və çox təkrar olmalarına görə az bir zamanda fərdin zeyninde səbt olur. Qiyas üçün diqqət etdikdə görsənir ki, ikinci yazıda, yəni musiqiçilərimiz formunda açar söz olan və oxucuya tanış olan musiqi sözü bir növ itir batır. Tam fasilə və donmamış fasilə ilə yazılmış üçüncü variantda isə sözün kökü və şəkilçiləri pərakəndə görsənirlər və ilk baxışda bir sözün əczası olduqları bəlli olmur. Bundan əlavə, öncə işarə etdiyim kimi Word və onun kimi onlarla proqramlar, hətta az qala bütün proqramlar və platformlarda avtoredaksiyon, otomatik islah ya autocorrection imkanı türk dilində imla standartlaşmasına yardım edir. Latinləşmə sürəci. Az öncə işarə olduğu kimi, türk dilinin fərqli əlifbalarla yazılması illər boyunca bir ciddi sorun olmuşdur. Bu durumdan çıxmanın ən optimal yolu kril və ərəb əlifbalarından latin əlifbasına keçmək idi. Maraqlı bir haldır ki, dijital devrimin ilk dövründə hələ latindən başqa əlifbalarda yazılan klavye və ya keyboard yox idi. Bu çatışmamazlıq bahis oldu ki, hətta fars dilində yazmaq üçün latin əlifbasından istifadə olunsun. Həmin çatışmamazlıq, yəni ərəb əlifbasında klavye yoxluğu, türk dilində yazanları bu əlifba ilə yazmağa sövq etdi. Bu işin daha maraqlı bir yönü də var idi və hələ də vardı. Əgər bir türk ərəb əlifbasında mesaj yazırsa, adət əsasında farsa yazır. Amma həmin türk latin əlifbası ilə yazarkən dəncə biraz türkcə yazmağa ağırlaşır. Yəni, əgər seçim xana və ev arasındadırsa, adət xana yazmağa hökümlədir, amma əgər latin klavyəsində latin əlifbasında yazmaq məcburiyyəti varsa, seçim xane və ev arasında olursa, türkcə olan ev ağır basmağa başlayır. Multimedia. Türkcə yazma və oxumaqda çətinlik çəkən Azərbaycan və qeyri-Azərbaycan türklərinin türkcə danışmaq və türkcə eşitməkdə bir sakıncaları yoxdur. Bu səbəbdən beynində bir şeir yaratmış bir türk, multimedial imkanlar sağlayan dijital bir ortamda öz şeirini yazmağa ehtiyacı olmadan öz səsi ilə oxuyub sosial şəbəkələrdə yaya bilir və həmən şeir az öncə sözü gedən əlifba sınırlarını aşarkən İranın hər yerində və İrandan kənarda müxatəb tapa bilər. Bu məqamda səsi yazıya çevirən və yazını səsə çevirən proqramların da payını bu mənzərəyə artırsaq, dijital devrimin yeni bir aşamasında olduğumuzu da görə bilərik. Kültürel ortamlar.
Əskədən söz sahibləri olan şehir və nəsr yaradıcıları öz təcrübələrini bir-birləri ilə paylaşmaq üçün şehir axşamı və ədəbi dərnəklərdə bir yerə toplaşa bilirdilər və təbii olaraq həmişə bu toplantılar lokal karakter daşıyırdı. Bu gün dijital dünyada sınırsız bir kültürel ortam yaranmıştır və bu dünyanın çatısı altında hər bir söz sahibi digər qələmdaşları ilə bir araya gələ bilir. Öz kültürünə sahib çıxmaqda min bir mane ilə qarşılaşan Azərbaycanlı qələm sahibləri üçün bu gəlişmə daha mübarək bir hadisədir. Keçmişdə ənənəvi dərnəklər və ədəbi axşamların fəaliyyəti hakimiyyət tərəfindən qısıtlandığından əlavə, kiçik şəhərlərdə mümkün olmurdu. Bu fəaliyyətlər sadəcə üniversitələr və böyük şəhərlərdə həyata keçirilə bilirdi. Yəni, digital dünyada bu kimi fəaliyyətlər hətta ölkə sınırlarını belə aşa bilir. Dijital devrimin baş verdiği çağın uygunluğu. İran'da İslam İnqilabı baş verəndə əhalinin yalnız %37-si yazıb oxumaq bacarırdılar. Dijital devrimin baş verdiği ildə bu rəqəm İranda %75 idi ki, bu rəqəmin o illərin gəncləri arasında daha yuxarı olması təbiidir. Bu baxımdan sözü gedən devrimin gənc və orta nəslin savadlanma oranının yuxarı olduğu illərdə baş verməsi bu hadisəni türkülər və Azərbaycan ədəbiyyatı üçün daha da verimli etmişdir. Başqa bir məqam həm İran və həm Türkiyə və Azərbaycan Cumhuriyyəti toplumlarında savadın umumiləşməsidir. Örneğin, eğer günümüzün dijital devrimi meşrute dövründe baş verseydi, bu devrimden yalnız əhalinin %1'i yararlanabilirdi. Ha belə, hazırki dünyada insanların ümumi rifah səviyyəsinin artımı onları yalnız çörək avarəsi olmaqdan qurtarıb və onlara sosial şəbəkələrdə fəal olmaq və sanal dünyanın vətəndaşı olmaq kimi vaxt tələb edən işlər dalınca da getməyə imkan yaratmışdır. Keyfiyyətdə ədalət. Əski zamanlarda çap və nəşr sənayeyinin özəlliyi onların məhsulu olan çap əsərlərinin keyfiyyətində birbaşa görsənirdi. Belə ki, məsələn, Quzey Azərbaycanda bir çap əsərini ələ alanda onun Bakı ya Moskva çapı olması dərhal görünürdü. Xüsusilə rəngli çapda hətta görünürdü ki, əsər Bakı, Moskova, Şərqi Almanya ya Qərbi Almanyada çap olubdur. İrana gəldikdə də ilk növbədə dövlət mətbəələrində çap olmuş dərs kitabları ya Əmir Kəbir kimi böyük naşirlərin çap elədikləri əsərlər hirov düzümü, səfəbəndlik, şirazə, üz qabığı dizaynı və hər hansı başqa baxımdan keyfiyyətli idilər. Kiçik və kasıb mətbəələrdə çap olmağa məhkum olmuş türk dilli əsərlər, az öncə adı gedən sazımın sözü kimi keyfiyyət baxımından ən aşağı rütbəyə malik olurdular. Dijitallaşma bu sahədə də bir devrim yarattı. Bugün bir dövlət büdcəsi ilə yaranmış dijital bir əsərin tək başına bir məktəb şagirdi tərəfindən yaranmış əsər ya keyfiyyət baxımından oxşar səviyyədə ola bilər, ya hətta məktəb şagirdi dövlət orqanının araya çıxartdığından daha keyfiyyətli və samballı bir əsər nəşr edə bilər. Sınırsız görüş. Normal halda və ya daha doğrusu əski dünyada görüşmək yalnız səfərlə mümkün olurdu. Bu isə o deməkdir ki, bir yerdə yaşamayan iki insanın görüşü həmişə bahalı sevda idi və əgər bu görüşdə maddi bir gəlir gözləmir və ya dərin fərdi və ailə bağlarından söz getmirdisə, onda görüşə lazım olan maddi vəsaiti sərf etmək əqli şərti deyildi. O dünyada yalnız ticarət, ziyarət və ailə görüşləri məqsədi ilə səfər baş verirdi. Və günümüzdə dəbdə olan turizm adlı bir şey hələ kəşf ya ixtira olmamışdı.
Beləliklə Azərbaycanlı və qeyri-Azərbaycanlı türklərin görüşləri yalnız qeyd olan üç məqsədlə baş tutan səfərlərin haşiyəsində baş tuta bilərdi. Azərbaycanlıların başqa türklərlə görüşməsi Məşəd, Kərbəla və Məkkə ziyarətləri rəfəsindən əlavə Bakıda fəhləlik etmək və Osmanlıda ticarət səfərlərində mümkün olurdu. 100 il öncə Osmanlının iflasa uğraması və Rusiyanın öz ətrafına səmasından quş keçməyən dəmir pərdə hördüyü faktları həm iqtisadi baxımdan, həm insanı və mədəni ilişkilər baxımından bir faciə idi. Dijital devrim bu dərdində dərmanını gətirdi. Dijital dünyada yalnız tacirlər və zəvvar yox, həm də qələm və fikir sahiblərinin görüşlərinə imkan yarandı. Türkçə yazıb oxumaq. İranda əgər fars dilində yaradanlara hər bir məktəb görmüş şəxs potensiyel müxatəbdirsə, türkçənin yalnız şifahi dil olmağa məhkum olduğundan bu dildə yaradılmış əsərlərin müxatəbi çox məhdud bir elitə xas olmuşdur. Burada məktəb görmüş olmaqdan əlavə, bir də türk dilində oxumaq üçün zəhmət çəkmək lazımdır. Əgər fars dilini təhsil sistemində nömrə almaq, imtahandan keçmək və iş tapmaq kimi həyati motivlərlə öyrənirik, nə nömrə və nə imtahan və ya nə də işlə bağlı olmayan türkçəni öyrənmək zəhmətini çəkmək, yalnız sonsuz və doğal bir sevgi motivi ilə baş tutmalıdır. Bugün dijital devrim ucubatından türk dilində məktəb görməmiş Azərbaycanlı yazılı türkçəni nəsr, şeir və hərəkətli ya sabit təsvirlər içində görə bilər. Molla Nəsrəddin jurnalının karikatorlarının haşiyəsində türkçə sözlər 115 il öncə savadsız kütlə üçün yarım məktəb rolu oynadığı kimi, dijital devrim dövranında da öz dilində savadsız olan Azərbaycanlılar üçün dijital dünyanın türkçə və çox vaxt latin əlifbalı yazılarını görür. Hər bir sosial şəbəkə klipi, film ya serialın mühtəvası, səs və təsvirdən əlavə bir sıra yazıları da özündə ehtiva edə bilir. Və bu tip yazılar öz dilində savadsız olan türklər üçün yazıb oxumaq məşqi və məktəbi rolunu da öhdələnir. Beləliklə, sözü gedən bu dijital devrim İranda yaşayan Azərbaycan və qeyri-Azərbaycan türklərini türkçənin yazılı formu ilə hər gün və hər an qarşılaşdırır. Əgər qədimdən Bakıdan yayılan televizyon proqramlarında təsvir keyfiyyətsiz idi və orada kiril ərifbası ilə yazılan mətnləri oxumaq qeyri-mümkün idi, bugün ağıllı telefonlarda latin ərifbası ilə yazılmış mətnlər həm teknik baxımdan son dərəcə keyfiyyətlidirlər, həm də müxatəb o əsərləri öz telefonuna yükləyib saxlaya bilir və istədiyi halda yayımı dayandırıb, istədiyi mətni sabit təsvir kimi də oxuya bilir. Bu səbəbdəndir ki, bugün Urmiya və Təbriz kimi şəhərlərdə qeyri-dövləti nəşri sahəsində türkçə nəşr olan kitablar, ünvan və tiraj baxımından fars dilli kitablardan qabaqdadılar. Alirzan.ge@gmail.com Dəyərli dildaşlar, Tribun 1997-ci ilin yazından bəri bir uzun yola çıxmışdır və bugün bu ad altında bir sıra çeşitli fəaliyyətlər həyata keçməkdədir. Tribun kağız üzərində ənənəvi çapla bərabər www.tribun.one adresli web sitə, Instagram, Telegram, YouTube, Twitter, Facebook və Spotify platformlarından sizi fikir sahiblərinin əsərləri ilə tanış etməyə çalışır. Tribunun bu platformlarını təbliğ edin və
ve bu kanallardan yayılan materyallerin linklerini üzv olduğunuz sosyal şebekelerde paylaşınız lütfen. Mətni səsləndirən Azəryar Danışver. Studio Barama.